Xurma Balakən və Zaqatala rayonlarının iqtisadiyyatının əsasını təşkil edir. Uzun illərdir ki, bu ərazilərdə yaşayan sakinlər xurmanın həm yaş halda satışı, həm də qurudulması ilə məşğul olurlar. İlin məhsuldarlığından asılı olaraq bu rayonlarda ümumilikdə 25-30 min xurma məhsulu tədarük edilir. Bu ildə məhsul boldu. Baxın, görürsünüz, içində tumu da var. Bu çox yaxşı dadlıdır. Bu yetişəndə bu da ondan geri qalmır. Məsələn, bu yetişəni kəsin, baxın, bu da ondan geri. Bunun tumu yoxdur içində. Bunun tumu yoxdur. Amma bu davamlı xurmadır, davamlı, çox gözəl, çox keyfiyyətli xurmadır. Xurma tədarükünü yekunlaşdırmaq üzrə olan Balakən və Zaqatala sakinləri bu il məhsuldarlıqdan razıdır. Hava şəraitinin mülayim keçməsi məhsuldarlığa xeyli təsir edib. 84 ağacım var, xurma ağacı. Yüksək məhsuldar ağaclarım da var, hələ yetişən xırda ağaclarım var. 4 ton yarıma qədər məhsul yığmışam. Narazıçılıq eləmirəm, şükür olsun ki, malımız getdi, aparıldı, daha da gələcəkdə ağaclarımız daha da inkişaf olunar. Məhsul yerli bazarla yanaşı Rusiya və Ukrayna bazarlarına da ixrac edilir. Qiymətlər əsasən bu bazarlardakı qiymətə görə tənzimlənir. Yığılan məhsul elə həyətlərdəcə yeşiyi 2-3 manatdan alınır ki, bu zaman 1 kilogram xurmanın dəyəri 20-30 qəpik aralığında dəyişir. Qiymətlər ürək açan olmasa da məhsuldarlığın yaxşı olması sahibkarlar və fermerlərin üzünü güldürüb. Bir var xırda mal, onu satmırıq. Bir var ki, sağlam mal, oca bu satışa gedir. Yaxşıdır bu il, pis deyil. Xırda mal yoxdur. Sakinlər topladıqları məhsulun keyfiyyətindən və satışın təşkilindən razıdırlar. Belə ki, sahibkarlar tərəfindən məhsulun tonuna uyğun olaraq yeşiklər 10 gün əvvəl həyətyanı sahələrə qoyulur. Məhsul toplandıqda həmin yeşiklərə düzülür. Kasetlər gətirirlər bizə. Biz də onları zədəllərini ayırırıq. Xaricə ixrac olunan məhsuldur. Ona görə də bu məhsulu həmişə müştərisi olur. Bu ilki məhsulumuz da çox gözəl, boldur. Məhsul tədarükündən sonra xurmanın qurudulmasına başlanır. Beləliklə, yerdə qalan məhsul məhv olmur və itkiyə yol verilmir. Əgər yaş xurmanın 1 kilogramı 20 qəpiyə satılırsa, qurudulmuş xurmanınsa 1 kilogramı 2 manata satılır. Qurudulan malımız daha gözəl satışa gedir, həm satılır, həm də daha keyfiyyətli olur, daha da özün müddətli saxlama olur, qış aylarında da satma olur. Qiymətlər daha gözəldir, daha bizim üçün sərfəlidir. Yəni, qurudulmuş malın qiyməti daha sərfəlidir. Bu neçəyə ümumiyyətcə xurma sizdə alışır? 30 qəpiyə yaş halda, quru halda 2 manat, 2 manat 50 qəpik. Hal-hazırda şişburun sortu, bir də karelyok. Onlar yaxşıdır. Bu il təkcə Balakən rayonu üzrə 20 min tona yaxın xurmanın tədarük edilməsi gözlənilir. Bu isə ötən illə müqayisədə 2 dəfiyə də yüksək məhsuldarlıq deməkdir. Pərvanə Mustafayeva, Vüsalə Cərçiva, Bəşir Rəhimov, Zaqatala, Balakən.